Yazdaki şahit olan günüm benim toy bayramımdı. Balam, mi yeni toy günü tapıldı. Bu torpa uğrunda özünü kabağa kanını veren bir uşak olup ki Ermeninin 20-50 metre aralığında şehit oldu. Bu halkın her zaman kahraman oğulları olup ve olacaktı. Hemin kahramanlarımızdan biri de Elvin Mustafayev'di. O vətən müharibəsində, torpaqlarımızın azadlığı uğrunda döyüşlərdə şəhid olub. Elvin 1992-ci il martın 14-ü Gəncə şəhərində doğulub. Döyüşlərə könüllü qatılan qəhrəmanımız 27 sentyabr Murovdağ istiqamətində gedən döyüşlərdə şəhid olub. Onun nəşi uzun zaman tapılmayıb. Müdafiə Nazirliyi tərəfindən rəsmi olaraq itkin düşən hərbi qulluqçu hesab olunub. Lakin 2021-ci il aprelin 27-sində isə nəşi tapılıb. 27-si gecə ilə müharibəyə qalxıb. Bir kəlmə səngərdən zəng eləyib ki, ay qardaş, mən girdim müharibəyə, balalarım sənə əmanət, sən də Allaha. O gün bugün balamdan nə xəbər aldıq, nə səhz gəldi, nə sıraq. Ay, dörd gəldilər ki, uşağınız vurulubdur. Millət töküldü qapıya. 8 ay o yollarda, dağlarda, daşlarda gəzdik. O yaralıdan, o şəhidin qabağına qaçdıq, tapamadıq. Hər bir valideynə səbir versin, ağır dərddir. Düzdür, vətən sağ olsun. Şəhid ölməz, vətən bölünməz. Torpaqlarımız alındı, başımız ucaldı. Özü könüllü olaraq getdi. Birbaşa özdə bu geri çəkilmək fikri olmayıb bu uşağın. Birbaş bu uşağın irəli postun düz 50 metr aralığında vurulub. Erməni postunun 50 metr aralığında vurulub bu uşaq. Gör nə qədər belə cəsarətli, nə qədər belə gözəl, belə bu torpaq uğrunda özünü qabağa qanını verən bir uşaq olub ki, erməninin 20-50 metr aralığında şəhid olub. Vurulub, oradan erməni bunu götürüb aparıb. Sonra axtarışda onun batinkaları tapıldı. Kazdarmanın, düz erməninin kazdarmasının qabağından üstündən batinkaları tapıldı. Bir müddətdən sonra onun paltarı tapıldı. Yanmış vəziyyətdə. Məsələ, siqaretindən tanıdılar ki, bu bunundur. Sonra biraz ara verdilər, nə bilim, belə uzaşdı. Sonra da özü tapıldı. O qədər cəsarətlə getdilər, döyüşdülər, o qədər özlərini qabağa verdilər ki, öləcəyəm və torpağımızı alacaq. Həqiqətən də İrəli getdilər, torpağımızı azad elədilər. Bugünkü gün alını açıq gəzirik. Allah bizim bu bayrağımızı həmişə ucada dalğalanan eləsin. Hər bir şəhid qardaşım, yəni qardaşımla fəxr edirəm. Yəni, bugün şükürlü 30 ildən sonra torpaqlarımızı aldılar. Qardaşlarımız, bütün şəhid qardaşlarımız bu torpaq üçün canlarından, qanlarından keçdilər. Yenə də torpağımızı şükür aldılar. Şəhidlər ölməz, unudulmaz. İllər keçsə də, gələcək nəsillər onları hər zaman böyük minnətdarlıq duyğusu ilə yad edəcək. Şəhidlərin davamçısı varsa, xatirələri hər yerdə anılırsa, demək onlar ölməyib, ürəklərdə daim yaşayırlar. Vətəndaş olaraq isə hər birimizin borcudur ki, şəhidlikləri ilə bizə qələbə sevinci yaşadan bu oğullarımızı daim qəlbimizdə yaşadaq.